Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Real TV-yə ekskluziv açıqlama verib. Nazir Prezident İlham Əliyevin dekabrın 31-də imzaladığı fərmanların ümumilikdə 100 mindən çox vətəndaşa şamil edildiyini və onlara ödəniləcək vəsaitlərin əlavə maliyyə istiqaməti kimi 40 milyondan artıq manatın müəyyən edildiyini bildirdi. Cənab Prezidentin 31 dekabr tarixli imzaladığı fərmanla şəhid ailələrimizə ödənilən aylıq prezident təqaüdü 300 manatdan 500 manata qaldırıldı. Mən xatırladım ki, bu yalnız təqaüdün məbləğidir. Əlavə olaraq onlara ailə başçısını itirməyə görə pensiya və ya müavinat, eyni zamanda digər ödənişlər də edilir. Aylıq əsasda olan ödənişləri mən qeyd edirəm. Müharibə əlillərimizə, birinci qrup müharibə əlillərimizin prezident təqaüdü 250 manatdan 400 manata qaldırıldı. İkinci qrup 230 manatdan 350 manata qaldırıldı. Üçüncü qrup 210 manatdan 300 manata qaldırıldı. Milli qəhrəmanlara ödənilən aylıq təqaüd 1500 manatdan 1800 manata qaldırıldı. Yeni təqaüd təsis edildi, Vətən müharibəsi qəhrəmanı təqaüdü təsis edildi. Onlara 2000 manat məbləğində aylıq təqaüd müəyyən edildi. Yəni artımların rəqəmlərə baxsaq görürük ki, çox ciddi bir artımlardır və bu artımlar ümumilikdə tək müharibəlilərini əhatə etməkdir. Mən deyim ki, bu optimallaşdırma və təqaüd restrukturizasiyası digər əlilliyi olan şəxslər, digər müxtəlif kontingentdə olan insanları da əhatə elədi. Ümumilikdə 11 fərman imzalandı və fərmanların əhatə dairəsi 100 mindən çox insandır. 100 mindən çox insan bu fərmanların əhatə dairəsinə düşdü. Onlara ödəniləcək vəsaitlər əlavə maliyyə istiqaməti kimi də 40 milyondan yox artıq vəsait müəyyən edildi ki, bu vəsait də il ərzində illi əsasda bu vətəndaşlarımıza ödəniləcəkdir. Yəni bu fərmanlar, bu artımlar bir daha ölkə başçımızın şəhid ailələrinə, müharibə əlillərinə olan diqqətinin təzahürüdür. Mən burada haşiyə çıxaraq bir sıra digər məlumatlar da vermək istəyirəm ki, dövlətin bu belə deyək, kateqoriyadan olan insanlarımıza dəstəyini çılpaqlıqla hər kəs bilsin. Yəni onlara cənab prezidentin təqaüdü ilə yanaşı dediyim kimi pensiyalar ödənilir, müavinatlar ödənilir. Əlavə olaraq onların deməli icbari sığortası olaraq dövlət sığorta şirkəti tərəfindən şəhid ailələrinə 11 min manat, birinci qrup əlillərə 8800 manat, ikinci qrup əlillərə 6600 manat, üçüncü qrup əlillərə 4400 manat, ağır yaralılara 2500 manat, yüngül yaralılara 1250 manat. Yəni bu kimi ödənişlər həyata keçirilir. Əlavə olaraq biz əlavə danışacağıq, avtomobil mənzil təminatı həyata keçirilir. Əlavə olaraq şəhid övladlarının, birinci qrup müharibəlilərinin özlərinə, övladlarına və digərlərinə təhsil haqları pulsuzdur. Onlara müxtəlif digər qanunvericilik güzəştləri nəzərdə tutulur. Yəni vətəndaşlarımız bu yardım, dəstək mexanizmləri ilə tam şəkildə nazirliyin saytından tanış ola bilərlər. Biz xüsusi bölmə yaratmışıq və orada müharibə iştirakçılarının hər birinin imtiyazları, hüquqlarına dair geniş məlumat verilibdir. Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin şəhidlərinə, müharibə əlillərinə, müharibə veteranlarına dəstək mexanizmləri çox genişdir və bu əhatəli mexanizm də sürətli şəkildə icra olunacaqdır. Sahil Babayevlə geniş müsahibə yanvarın 17-si saat 21:00-da Mirşahinin vaxtında yayımlanacaq.